Hə. Deməli, üçüncü sualda cavab olur. Hansı variant? A variantı. Bu mil kürəcək modeli verilmiş maddə H4. 2 hidrogen, 1 oksigen H4. Sonra 5. 5'dən. Aşağıda bəzi elementlərin simvolları verilmişdir. Ona əsasən aşağıda adı verilmiş elementlərdən hansının simvolu yuxarıda yoxdur? AU, nədir uşaqlar? AU. Bu benim kızım. Qızı. Bəli, alım, alı. Alüminyum, acı. Gümüş, argon. Astat yoktu. Deməli, burada bəli, astat nə idi? Atı. Astat atıdır, astat yox. A'sı neydi? A'sı arsendir, atı astatdır. Sonra 8. Deyir ki, CH3, CH2, COO, kalium. Birləşməsində latınca adı karbonium olan element sayına qədərdir. Latınca adı karbonium nədir? Karbonium, karbon. Karbonun sayına qədərdir burada? 1, 2. Kəmiyyətcə 2 ədəd karbon. Soğuk nerede biraz? Nə? COO2. COO yəni, yox, daha doğrusu burada karbon sayına qədərdir. Karbon sayı 1, 2, 3 dənə. Karbon sayısı 3 ədəddir. 3 ədəd karbon var cəmi. 3 ədəd karbonium olan 3 karbon C variantı. Yəni karbonların sayı 3'dür. Hidrogen sayı nə qədər uşaqlar? 1, 2, Cəmi hidrogen, ümumi 5 tane. 5. Ayağındakı rəqəmlərin cəmi 3, 2, 5. 5 hidrogen var. Oksigen sayı nə qədərdir? 2 tane. Bəs kalium sayısı? 3 Bir dənə kalium. Kalium. Diqqətli ol. Mənim oksigen 3 dənədir. Yox. 2 dənə o var axı. 3 dənə hansıdır? Hə. Sonra 7. Verilmiş modellərdən hansı 2 müxtəlif elementdən və 5 atomdan, yəni keyfiyyətcə 2 element olmalı tərkibində, kəmiyyətcə 5. A variantında deməli keyfiyyətcə 3 müxtəlif element var. Baxın işarəsinə, 3 müxtəlifdir. B variantında keyfiyyətcə 1, 2, 3 müxtəlif element var. Ancaq atomların sayı nə qədərdir? 5. Bəli, 4, 5. B variantında keyfiyyətcə 2 element var. Baxın, rənglərə baxın, 2 müxtəlif rəng var. Kəmiyyətcə 4, 1, 5. Bəli, 2 müxtəlif element və 5 atomlu var. Deməli, burada hansı variantdır? B variantı, 7-də. 7-də, yəni mərkəzdə budur, onun ətrafında bu kürəciklərdir, baxın. Bu kürəciklər eyni elementlərdir, balaca olanlar. Mərkəzdə olan böyükdəki başqa elementdir. Keyfiyyətcə 2 müxtəlif elementdir, kəmiyyətcə 5 elementdir. B variantı. Sonra 9. bir baxın, oturub. Orada oturub. 9. Aşağıda elementlərdən hansı istilik və elektrik... Metallar seçilmiş, metal olan. Demişdik ki, metallar. Çox yaxşı istilik və elektrik keçirir. Adam bir metallar yaxşı keçirir. Bəli, orada sink metaldır, azot, oksigendir, silisiumdur, borlu qeyri-metallardır. 15'e qədər. 15, 14, 11. Aşağıda bəzi elementlərin simvolları verilmişdir. Hansının ki yoxdur? Uşaqlar, deməli, Mıdır Mendelyum? 11. Bəli, mıdır? Mendelevyum. Su o 2 dəfə verir. Mendelevyum. Mıcı, magnezyum, Mn, mangan, Mo, molibden. Bəli, burada mis yoxdur. Mis nə idi? Cıvı. Bəli, bu kurumdur mis. Deməli, Y variantı yoxdur. Sonra 14. 12. 12. Aşağıdakı ifadələr əsasən aqreqat hava adi şəkildə mayedir, istiliyi pis keçirir və 2 atomlu molekul əmələ gətirir. Oksigen qaz halındadır, O2, 2 atomlu ancaq qaz halında. Bor tək atomludur. Hidrogen, cibə, hıcı tək atomlu metaldır, elektrik yaxşı keçirir. Brom yəni brom 2, bəli, brom 2. Brom 2 atomludur, maye halındadır, pis keçirir. Bəli, maye halında bromdur, həm də cibədir. Ancaq brom 2 atomludur, cibə tək atomludur və brom elektrik hissini pis keçirir, cibə yaxşı keçirir. Ona görə də burada bu şərtə uyğun gələn bromiumdur, D variantı. Sonra 11, 5, 17.
17 bəli. 14, 15. 14, 15. Aqreqat halı 14-də. Deyir, aqreqat halı Bərkaldadır. Sarımsaq ilə allotropik şəkilləşməsi olan 4 atomlu molekul əmələ gətirir. 4 atomlu sarımsaq ilə ağ fosfor P, yəni P4. Fosforun allotropu P4. Deməli, adı fosforusdur, işarəsi də P-dir, Y variantı. Fosforus P, 14-də. Sonra 15. Yenə adi şəraitdə aqreqat halı mayedir. Rəngi qırmızı qəhvəyi, yenə molekulu 2 atomlu. Bəli, brom qırmızı qəhvəyidir, 2 atomludur. Qonur qəhvəyidir. İodiumdur. İodium tünd bənövşə rəngli maddədir, bərkallıdır. S nədir? Kükürt, bərkallı kristallikdir, sarı rəngli. C karbondur, qara və yaxud da metal parıltısı olur qismən. Bərkallı. F də dəmirdir, metaldır, tək atomludur. 16-ya kim yoxdur ki? 17. X molekulundakı atomların sayı atmosferin yuxarı qatlarında yerləşən kəskin ili, açıq mavi rəngli, Y molekulundakı atom sayı ilə sarımsaq ilə zəhərli olan Z molekulundakı atom sayının zəmindən 1 vahid çoxdur. Məsələn, şərtinə baxın. Deyir, X-in molekulundakı atom sayı atmosferin yuxarı qatlarında yerləşən kəskin ili, açıq mavi rəngli Y-in molekulundakı atom sayı ilə, yəni Y maddəsi atmosferin yuxarı qatlarında olan nədir? Ozon. Kəskin ili, açıq mavi rəngli. Deyir, Y molekulundakı atom sayı ilə sarımsaq ili və zəhərli olan Z-in molekulundakı atom sayının zəmindən 1 vahid çoxdur. Onda Z-in də tərkibi nədir? Ağ fosfor, P4, sarımsaq ili. Deyir, bu ikisinin atomlarının cəmindən 8 eləyim. 1 vahid çoxdur. Deməli, 3 plus 4, 7 plus 1, 8. Bu maddənin tərkibində atom sayı nə qədərdir? 8. Yəni, ozonla ağ fosfordakı demək istəyir ki, atomların cəmindən 1 vahid çoxdur. 20-yə qədər. 18. Neçə? 18. 19. 19. Havanın tərkibində olan 2 atomlu molekul əmələ gətirən elementlər. Havanın tərkibində əsas bilirsiniz ki, oksigendir, bir də azotdur. N2, miqdarca. 2 atomlu molekul əmələ gətirən oksigenlə azotdur. D variantı. Sonra 20. 19 dedim ama 19'dur. D variantı. 19 dönüyor. Ya 18'dir bu. 19. Hadi bakalım şöyle. Karbon, kükürt ve fosfor. 3 kat beyin diyagram. Qeyri metallı karbon. Tələsməyin. Karbon, kükürt, bir də fosfor. Qeyri metaldır, karbon, kükürt, fosfor. Hamısına aiddir. 7'ye. A aiddir. Bu rəqəmlərdir. 1, 2, 3, 2, 3. Hamısı kəsməsi yeridirlər. Bura 4'dür, 5'dir, bunun kəsməsi. 5, bu da 6'dır. Deməli, 1, 2, 3, 4, 5, 6, 7. Qeyri-metaldır, bunların hamısına aiddir, 7'ye aiddir A variantı. Zəif metal parıltılı boz rəngli allotropik şəkilləşməsi elektrik cərəyanı keçirir. Elektrik cərəyanı keçirən ancaq karbondur. B karbona aiddir. Aynen B getdir. Karbon qeyri metallı. Bəli, karbon, kükürt, fosfor, hamısı qeyri-metaldır. 8 atomlu molekul ancaq kükürdə aiddir. Molekulu zəhərli və sarıya çalan ağ rəngli ola bilər. Molekulu zəhərli və sarıya çalan o da fosfordur. Yalnız fosforu 6'ya aiddir. D variantı. Tərkibində karbon. Züralların tərkibində olur karbonlar, kükürt da var, züralların ən çox tərkibində, hamısında olmasa da var. Karbon heç var və kükürt var, 2 aiddir. Karbonla kükürt, Y variantı. Allotropik şəkil dəyişmələri elektrik cərəyanı keçirilir, o da fosfor aiddir. Ancaq fosfor aiddir 6'ya. Fosforun allotropları elektrik keçirmir. Rezinin alınmasında istifadə olunur, da kükürdə aiddir. Rezin alınmasında istifadə olunur. 5 buna aiddir.
Kükürdlə fosforun ortaq cəhətləri nədir? Yox, deyil. Allotropik şəkil dəyişmələri keçirmir. Həm kükürdün alozları var, həm də fosforun. Həm kükürddə, həm fosforda allotropik dəyişmələrdə heç birində elektrik cərəyan keçirmir. O da 5-ə aiddir. Deməli, F aiddir 5-ə. Eşitsizlik. F 5-ə aiddir. Baxın, sonra 20. qapalı qabda, qapalı otaqda dərs keçən zaman Şahin müəllim uşaqları sual verir. Nə deyir burada? Dərs otağımızın havalandırılması olmadığına görə otaq havasında X qazının miqdarı azalır. Otaqda miqdarı azalan nədir? Nəfəs aldırıqda istifadə etdiyiniz oksigen. X oksigen. Altında karbon. Necə edə bilərik ki, X qazının miqdarı artsın? Şagirdlər şəbəkə doğru uzaq edilər. Gülyaz təklif etdi ki, otağa yaşlı bitkilər gətirsinlər və bitkilərdə uşaqlar hansı proses baş verir? Fotosintez. Fotosintez. Bəli. Və bu zaman X qazı alınır. Bəli, oksigen. Rəhənə bildirir ki, tənəffüs prosesində X qazından istifadə edir ki, X qazı neçə atomludur? X qazı oksigen 2 atomludur. Deməli, B aiddir 2. Dəniz bildirir ki, bitkidən X qazının alınması üçün havanın tərkibində olan karbon qazı və su, bəli. C variantında karbon qazıdır, şəkildə olan. Və hidroksidən tərkib olan su. C variantında həm karbondan söhbət gedir, həm də suyu söhbət gedir, H2O. H2O maddəsi arasında reaksiya baş verir. D-də nə deyir? Aynur da deyir ki, X qazının tərkibindəki oksigen 3, 2, 5, 2, 5 nə idi? Hə, deyir ki, X qazının tərkibindəki element, yəni oksigen, atmosferin 3 atomlu molekul, oksigen yəni 3 atomlu, bəli, 3 atomlu molekul əmələ gətirir və atmosferin yuxarı qatlarında yerləşən canlıları günəşin ultrabönəfşəyi şüalarından qoruyur. Bəli. Yerdə nədir? Fatimə cavablandırdı ki, dərs otağında X qazının miqdarı azaldıqda, yəni oksigen miqdarı azaldıqda, karbon qazının miqdarı artır. Yəni yerdə də olur, yerdə ki olur ki, X qaz oksigenda, oksigen azalan zaman karbon qazının miqdarı artır. Sonra 28. Yox, 22. 21. 22. Deyək, sırayla inşallah, sırayla deyək. 22. Testlərimiz yox, heç Hansı test? Hələ dərs yoxdur. Metallara aid olan xassələri müəyyən edir. Bütün metallar adi şəraitdə bərk halır, xeyr, civə istisnadır, civə mayedir. Kövrək deyil, kövrək qeyri-metallardır. İstilik elektriki yaxşı keçirilir ki, 3 doğrudur. Plastikdir, doğrudur. Metal parıltısı olur, doğrudur. Deməli, 3, 4, 5. Adi şəraitdə qaz yox, bərk halır olsun. 3, 4, 5. 21 aiddir, 3, 4, 5. 28. Y variantı. 25'e kimi? 22. 22. 4 ozon molekulundakı atom sayısı. 4 ədəd ozon. O3 molekulunda atom sayı bir hidrogen molekulundakı atom sayından nisbətən çoxdur. 4 dənə ozonda 12-dir. Bir ədəd hidrogen molekulunda isə 2-dir. Ozondakı atom sayını bölün hidrogen atom sayını. Neçə deyir? Ozon bölünsün hidrogen. O da 12 bölək 2 6. 6 dəfə çoxdur. 12 atom var, düzdür. Ancaq nə qədər çoxdur, qulaq asın. Haydi olalım. Növbəti, 25-ə qədər. 28. Yoxdur kimi. Salam. 28. Deməli, A variantındakı maddəyə baxın uşaqlar. A variantında belədir. A variantında. B variantında. 3 dənə eyni atomdur. C-də isə bir dənə tək atomdur. Molekul quruluşudur. Molekul nə edir? Tərkibində birdən çox atom olan. Deməli, həm A-ya aiddir, həm B-yə aiddir. Həm A, həm B. Çünki niyə? Molekul nə edir? Tərkibində birdən çox eyni və müxtəlif atom olan. Kimyəvi elementdir. Kimyəvi element olan nə edir?
Eyni növ element atomu. Eyni, tərkibində ancaq eyni. Tərkibi eyni növ element atomu olan, yalnız atom olan C3 aiddir. C2 aiddir. Kimyəvi elementdir, tək atomdur. Bir atomlu da C aiddir, tək atomludur. Molekulunda iki müxtəlif element atomu var. Rənglərə baxın. Rənglərə baxanda tərkibində iki müxtəlif element atomu. Nə görürsünüz? A-da. Deməli, 4 aiddir A-ya. Eyni element atomlarından ibarət molekul quruluşudur. Bəli, o da B-yə aiddir. 5. 1, 4, 1, 5, 2, 3. Baxın görün. Məncə 104, 105, 200. Hansıdır? E'də var. E'də yoxdur. Yoxsa E'də deyir ki, A-ya 1, 5 olur gəlir. Yox, səhvdə axı. E'ni çıxdıq. 1, 4, molekul quruluşlu 2 bir də müxtəlif. səhv çıxıb çatdı. 1, 4, 1, 4. Mən şeylərdə 1, 5 olmalı bəzi. Hə, orada səhv var, çatdı. Onda D variantı bunu gəlir, D. 1, 4, 1, 5. Qıd elə. Bəli, 28. Növbəti. 30. Bu asma olur. 30. Laboratoriya təcrübə aparmaq üçün istifadə olunan qablar haqqında aşağıdakı məlumatlar verilmişdir. Müəyyən bir maye həcmini dəqiq olaraq ölçmək üçündür. Maye qarışıqları hazırlanmasında və saxlanmasında istifadə olunur. Verilmiş məlumata əsasən, deməli, dəqiq ölçmək üçün nə olmalıdır? Menzurka. Bəli, menzurka. Üzərində rəqəmlər qeyd olunmalıdır. Doğada hansıdır menzurka? C variant. Bəli. 35-ə kimi. Yox, aşağıda işləmək. İşləyənlər 35-ə qədər. 37 var. 34. 34. Elementlər kimyəvi simvollarla işarə olunur. Aşağıdakılardan hansı bir kimyəvi simvolla göstərilə bilməz? Yəni, bir işarə ilə göstərilməz də. 34-də A variantı manqandır, M-dır. Karbon C-dır. Alüminium A-lıdır, bir işarədir. Bəli, su H2O-dur, artıq 2 elementdir. Kalsiyumda C-A-dır. Deməli, bəli, suyun tərkibi H2O bir elementlə göstərilə bilmir. Alüminium bir işarə bir elementdir. Yəni, demək istəyir, tərkibində uşaqlar birdən çox element var, birdən çox tərkibində, mürəkkəb halında. 40-a qədər. 38. 38. Şəkildə laboratoriyada müxtəlif təcrübə aparan şagirdlər təsvir olunmuşdur. Şagirdlər aşağıdakı verilmiş hansı təhlükəsizlik qaydalarına riayət etmirlər? Kimyəvi maddəni iləmək bəli, səhvdir, orada ilə düz eləmirlər. İləmək deyirsə, onda o doğrudur. 1. Kimyəvi maddənin dadına baxmamaq, ancaq dadına baxır. Baxmamaq lazım. Bəli, o səhv eləyir. Təcrübənin nəzərəsiz qoymaq, bəli, orada reaksiya baş verir, nəzərəsiz qoymaq doğrudur. 1, 2, 3. 4 elə, E-dir mənim, hamısı var. Bəli, xalat geyinmək. Bəzi əksər şagirdlər, bərcədə olanlar, yəni əvvəldə olanlar, xalat geyinmək. E variantı. 41. 41-ə qədər yoxdur. X elementinin insan sağlamlığı və ətraf üçün faydaları aşağıdakılardır. Çatışmazlığında böyrək funksiyasının pozulması, sümüklərdə ağrıya bilər. Bəli, sinir sistemi ürək vəzəllərinin çalışması ilə orqanizmin əsas enerji mənbəyi olan glukozanın glikogen şəklində saxlanmasını təmin edir. Bitkilərin inkişafında və su ehtiyatının tartışmasında mühüm rol oynayır. Bəli, bu əsasən nədir? Yox, diqqətli olun. Sinir sistemi. Bəli, sinir sisteminə təsiri hansı idi? Magnezium. Magnezium. Bəli, magnezium. Sonra Sonra 50-yə qədər. 42. 42. Bir variantı deyil. A-dı. A variantı formasında xüsusi vurğusu olan açarı var, ayrıcılıqdır. B variantında yaslı dip kolba doğrudur. C yumru tip olurdur. D'də element kolbasıdır. Y'də bəli, menzurkadır. Kimyəvi stəkan elə olmur. Kimyəvi stəkan eyni olur və stəkanın üzərində rəqəmlər olur, ancaq böyük olur, geniş olur. Bu isə dar boğazlı olan menzurkadır. Menzurka. Eyb yox. Növbəti. 47. Neçə? 46. 46.
belə bir xalqdan deyil. Aşağıda kök elementlərdən hansı təbiətdə dəyişikliyə uğramır, asanlıqla buxarlanaraq insan və ətraf mühit üçün zərərli və öldürücü olur. Deməli, əl vurmaq olmaz, yerə tökülərsə tozsoranla yığmaq olmaz. Bu zaman buxarlanaraq ətrafa yayılma sürətlənir. Toksik ağır metaldır. İçinə küçük və ya su. Biridir. Toplandıqdan sonra zibə vedrəsini və kanal siyafətində tökməli, məhv edildiyi yerə təxliyə edilməli. Bəli, bu cibədir. Cibə zəhərlidir. Küçük də ola bilər. Əl almaq, yəni ələ təmas ilə bir problem deyil. Ancaq havada buxarı nəfəs alabilir. Hani cibə yerə tökülərsə onsuz küçük tökmək. Bəli, ona deyirlər demir kurlaşma. Evə, bəli, cibə tökülən zaman üzərinə ya kükürt sərtlikdə, ya süd tökdündə, süd tərkibindəki sistem zıvalına reaksiya girir deyə demir kurlaşma, cibənin daşlaşması. Cibədən alınır, cibə 2 sulbit bu maddə. Bu bərkiyir və bunun ziyanı yoxdur. Kükürtlə reaksiya girir zaman, adi şəraitdə. 50-yə qədər. 47. Aşağıda verilmiş ifadələr əsasən bərk halda insan bədəninə təmas etdikdə soyuq yanığı yarana bilər. Zəhərli deyil, lakin çox olması insan orqanizmində oksigen çatışmazlığı yaradı bilər. Yanacaqların tam yanması zamanı alınır. Yanğın söndürülməsi istifadə olunur. Havanın tərkibində az miqdarda var, çox olarsa turşu yağışları səbəb olur. Bəli, havada olan nədir? Karbon qazı. Bu xassiyyə uyğun gələn karbon qazı, CO2-dir. Karbon dioksid. Karbon dioksid bərk halda nəyə çevrilir? Quru buza. Quru buzdakı buz effekti verir, yəni əli vuran zaman adam nə yapışır? Soyuq effekti, yəni soyuq yanı verir. Adamın dərisini yandırır. Bəli, ya aşır, qızartı verir əl vuran zaman. 50-yə qədər. 47B variantı. 50-yə qədər yoxdur. Sən də bala. 50-yə qədər. 54. Verilən maddələrdən neçə müxtəlif element atomlarından ibarət olduğunu müəyyən edin. Baxın. Baxın uşaqlar. 54-də. İzah edirəm, sizə baxın. Deməli, almazın tərkibi nədir? Almazın tərkibi, almaz nəyin allotropdur? Karbon. Ozonun tərkibi nədir? Ozon, oksigen, O3. O3 ozondur, oksigen. Bəli, ağ fosfor, ağ fosfor. Onun tərkibi nədir? P4 gəlir. Karbinin tərkibi nədir uşaqlar? C. Oksigenin tərkibi nədir? Bəli, O. Neçə müxtəlif element var? Karbon, oksigen, fosfor. Keyfiyyətcə, cob. 3 element var müxtəlif. C variantı. 60-a kimi. Baxın. Var sualınız? Yoxdur bala səndə. Neçə? 60. Baxaq uşaqlar. Karandaşın içindəki maddənin tərkibində hansı element var? Demişdik ki, karandaşda istifadə olunan karbonun allotroplarından biri olan, metal parıltısı olan elektrik keçirən maddə qrafitdir. Bəli. Onda qrafit tərkibində hansı element var? Karbon. Bəli, qrafit maddəsinin tərkibi təşkil olunubdur karbondan. Gördüyünüz kimi. Sonra 62-yə qədər. Kesilir, yaxşı kesilir. İstilik də. Çünki deyə görə qrafitin tərkibində istifadə olunmamış karbon atomlarının sərbəst elektronları var. Başqa nə işləyirsiniz? Elektrikin içində olan nə? O naqildir, oradakı naqillərdir. Başqa nə işləyirsiniz?